bizdən indi bunun rəsmi formada, yəni ən sadə formada və ən dəqiq formada göstərəcəyik ki, bu qeydiyyatı necə etmək olar? Çoxlu sual gəlir. Zəng vururlar, mesaj yazırlar, WhatsApp, Facebook, Instagram, hər yerdən yazırlar. Hətta bir neçəsində özümüz də köməkliyi eləmişik. Bu necə? Üç üsul var. Hansı formada qeydiyyatdan keçmək olar? Göstəririk. Təqdim eləyək. Birinci üsul e-sosial.az portalındakı elektron xidmətlər bölməsindəki vətəndaşların iş axtaran və işsiz kimi qeydiyyata alınması, qeydiyyatdan müvəqqəti çıxarılması və qeydiyyatın müvəqqəti ləğv edilməsi xidmətindən istifadə edə bilərsiniz. Bunun üçün istifadəçi fini ilə qeydiyyatdan keçmək və ya asan imza yaxud elektron imza tələb olunur. İkinci üsul e-sosial.az portalında onlayn müraciət bölməsindən istifadə etməklə hər hansı bir qeydiyyat proseduru tələb olunmadan müraciət edə bilərsiniz. Bu zaman şəxsiyyət vəsiqəsinin nömrəsini və fin nömrəsini daxil etməlisiniz. İstiqamət bölməsində məşğulluq sahəsində göstərilən xidmətlər, xidmət növü bölməsində isə vətəndaşların iş axtaran və işsiz kimi qeydiyyata alınması və qeydiyyatdan çıxarılması bölmələrini seçməlisiniz. Üçüncü üsul, əgər elektron müraciət etməkdə çətinlik çəkirsinizsə, qeydiyyata alınmaq üçün məşğulluq mərkəzlərinin telefon nömrələrinə zəng edə bilərsiniz. Mərkəzlərin telefon nömrələri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sosial.gov.az saytında müraciət bölməsində yerləşdirilib. İşsiz kimi qeydiyyat və birdəfəli ödəmənin təyinatı ilə bağlı müraciətə baxılmasının nəticəsi SMS-lə bildirilir. Birdəfəli ödəniş nağdsız qaydada bank vasitəsilə həyata keçirilir.